İlham Əliyevin ulu öndərin müəyyənləşdirdiyi yolu uğurla davam etdirməsi səhiyyə sisteminin də inkişafına səbəb olub. Ötən il mayın 10-da Naxçıvan Muxtar Respublikasına səfəri zamanı dövlət başçısı bir sıra strateji obyektlərin, həmçinin Naxçıvan Qarnizonu Mərkəzi Hospitalının da açılışında iştirak edib, bir sıra obyektlərin yenidən qurulması ilə tanış olub. Əhaliyə göstərilən səhiyyə xidmətlərinin keyfiyyətinin yüksəldilməsi məqsədi ilə gigiyena və epidemiologiya şöbələri, həkim ambulatoriyaları, felçer-mama məntəqələri istifadəyə verilib, Muxtar Respublikanın səhiyyə müəssisələrinə təcili tibbi yardım avtomobili təqdim olunub. Bu il yanvarın 14-də isə Şəhrur rayonunun Çərçiboğan kəndində 2 mərtəbəli 14 otaqdan ibarət həkim ambulatoriyası yeni binada fəaliyyətə başlayıb. Əhaliyə göstərilən səhiyyə xidmətlərinin keyfiyyətinin yüksəldilməsində icbari tibbi sığortanın tətbiqi mühüm şərtdir. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2019-cu il 18 mart tarixli Naxçıvan Muxtar Respublikasında icbari tibbi sığortanın tətbiqinin təmin edilməsi ilə bağlı tədbirlər haqqında fərmanı Muxtar Respublikada icbari tibbi sığortanın tətbiqi ilə əlaqədar göstərilən tibbi xidmətlərin keyfiyyətinin yüksəlməsi hər bir vətəndaş üçün əlçatan olması baxımından mühüm əhəmiyyət daşıyır. Tibbi xidmətlərin keyfiyyətini daha da yaxşılaşdırmaq və müasir tələblərə uyğunlaşdırmaq belə əhalinin sağlamlığının etibarlı qorunmasını təmin etmək məqsədi ilə Muxtar Respublika əhəmiyyətli xəstəxanalar, rayon mərkəzi xəstəxanaları, qəsəbə və kənd sahə xəstəxanalarının hamısı publik hüquqi şəxs statusu alıb, icbari tibbi sığortada iştirak edən işçilərin əmək haqqları 50% artırılıb. Muxtar Respublikada həyata keçirilən səhiyyə islahatlarının tərkib hissəsi kimi gigiyena və epidemiologiya tədbirlərinə xüsusi diqqət yetirilir. Naxçıvan Muxtar Respublikası gigiyena və epidemiologiya mərkəzinin və onun rayon şöbələrinin fəaliyyəti təmin edilib, yeni binalar istifadəyə verilib, avadanlıqlar alınıb, müasir laboratoriyalar qurulub, ştat strukturu təsdiq olunub. Mərkəz və onun 7 rayon şöbəsi avtomobillərlə kifayət qədər çiləyici aparat, fərdi qoruyucu vasitələrlə təmin edilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2022-ci il 15 fevral tarixli sərəncamına əsasən təsdiq edilən Naxçıvan Muxtar Respublikasında gigiyena və epidemiologiya sahəsində fəaliyyətin təkmilləşdirilməsi ilə bağlı 2022-2025-ci illər üzrə dövlət proqramı da bu sahədə fəaliyyətin gücləndirilməsi baxımından mühüm əhəmiyyətə malikdir. Sanitariya epidemioloji xidmətinin pandemiyanın başlamasından keçən müddətdə COVID-19 aşkar olunan yaşayış və iş yerlərində, kollektivlərdə xəstəliyin geniş yayılmasının qarşısının alınması istiqamətində aparılan tədbirlər öz töhfəsini verməkdədir. Xüsusi kimyəvi vasitələrlə aparılan dezinfeksiya tədbirləri qrafik üzrə insanların ən çox toplaşdığı yerləri, yaşayış binalarını, uşaq əyləncə qurğularını, nazirlik idarə və təşkilatları, otelləri, turistik istirahət mərkəzlərini, istehsal müəssisələrini, tam orta, musiqi məktəbləri, uşaq bağçalarını, kənd və xidmət mərkəzlərini, mərasim evlərini, səhiyyə ocaqlarını, muzey, məscid və digər əraziləri əhatə edir. Ali Məclis sədrinin tapşırığı əsasında bu il 9-11 mart tarixlərində iri ticarət mərkəzlərində və satış bazarlarında, 22-26 mart tarixlərində isə ümumi təhsil müəssisələrində genişləndirilmiş dezinfeksiya tədbirləri həyata keçirilib. Yaradılmış şəraitin və görülən qabaqlayıcı tədbirlərin nəticəsidir ki, virus Muxtar Respublikada məhdud çərçivədə rast gəlinib, lokallaşdırılaraq yayılmasının qarşısı alınıb. Səhiyyə sahəsində qəbul olmuş dövlət proqramlarının icrası göstərilən tibbi xidmətlərin səviyyəsinin xeyli yüksəlməsinə, xəstəliklər üzrə müayinələrin həcminin artmasına, dərmanla təchizatın əhəmiyyətli dərəcədə yaxşılaşmasına şərait yaradır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2018-ci il 9 oktyabr tarixli sərəncamı ilə təsdiq edilmiş Naxçıvan Muxtar Respublikasında uşaqların icbari dispanserizasiyadan keçirilməsinə dair 2018-2022-ci illər üçün dövlət proqramına uyğun olaraq publik hüquqi şəxs statuslu Şərur və Ordubad rayon uşaq xəstəxanalarının yaradılması gələcəyimiz olan uşaqların sağlamlığının qorunması istiqamətində mühüm tədbirlərdən biridir. Cəmiyyətdə sosial qayğıya ehtiyacı olanların xüsusi bir qrupunun sağlamlıq imkanları məhdud uşaqlar təşkil edir. Muxtar Respublikada bu sosial kateqoriyanın nümayəndələri yüksək dövlət qayğısı ilə əhatə olunub. Onların təhsil imkanlarının genişləndirilməsi və cəmiyyətə inteqrasiya olunmaları üçün ardıcıl tədbirlər görülür. Məhdud fiziki imkanlı uşaqların tibbi reabilitasiyası ilə bağlı görülən işlər də onların sosial statusunun bərpa edilməsinə yönəlib. Hazırda səhiyyə müəssisələrində dünyanın aparıcı şirkətlərinin istehsalı olan müasir avadanlıqlarla müayinə və müalicə işi aparılır, təcili yardım, elektrokardiografiya, ekokardiografiya, EKG treadmill, rentgen, çox profilli diaqnostika, hemodializ, cərrahiyyə, kardiocərrahiyyə şöbələri, çoxsaylı aparat və avtoanalizatorla təchiz edilmiş laboratoriyalar, qan bankı, pulmonoloji, stomatoloji, burun, qulaq, boğaz, oftalmoloji, terapevtik, ginekoloji kabinələr fəaliyyət göstərir. Şöbə və kabinələrdə qurulmuş müasir aparat və cihazların köməkliyi ilə insan orqanizminin hər tərəfli
səbəbli müayinəsi mümkündür. Yaradılmış bu şərait Naxçıvan şəhəri ilə yanaşı rayonlarda da şəhid ailələrinə, Vətən müharibəsi qazilərinə və onların ailə üzvlərinə səhiyyə xidmətinin göstərilməsinə, o cümlədən tibbi yardım, ixtisaslı həkimlər tərəfindən müayinə və müalicələrin aparılmasına, həmçinin ehtiyac olan dərman preparatları ilə ödənişsiz təmin edilməsinə, əlilliyin təyin olunması üçün lazımi tibbi sənədlərin hazırlanması və digər xidmətlərin yüksək səviyyədə təmin edilməsinə imkan verir. Ötəli Naxçıvan Muxtar Respublika Xəstəxanasının, Diaqnostika Müalicə Mərkəzinin, rayon mərkəzi xəstəxanalarının, digər səhiyyə müəssisələrinin həkim briqadaları, Vətən müharibəsi qazilərinin, şəhid ailələrinin yaşadıqları ünvanda hərtərəfli tibbi müayinədən keçiriblər. Əhalinin müxtəlif yaş qrupları, az təminatlı ailələr də mütəmadi olaraq müayinə və müalicəyə cəlb olunurlar. Sosial layihələr çərçivəsində yüksək ixtisaslı həkim heyəti tərəfindən aparılan cərrahi əməliyyatlar yerli həkimlərin peşə bacarıqlarının yüksəldilməsində mühüm rol oynayır. Hazırda yerli həkim kadrlar tərəfindən müstəqil şəkildə tur, açıq ürək, ürək damarlarına stent qoyulması, laparoskopik, lor, göz və digər mürəkkəb cərrahi əməliyyatlara aparılmasına nail olunur. Az təminatlı ailələrdən olan xəstələrə yönəldilmiş xüsusi sağlamlıq layihələri çərçivəsində açıq ürək əməliyyatları, koronarangiografiya manipulyasiyası, ürək damarlarına stent qoyulması, müxtəlif göz və digər əməliyyatların aparılması uğurla davam etdirilir. Səhiyyə müəssisələrinin tibbi kadrlara olan tələbatının ödənilməsi sahəsində də tədbirlər davam etdirilir. Naxçıvan Dövlət Universitetində Tibb Fakültəsi üçün korpusun, Naxçıvan Tibb Kollecinin müasir tələblər səviyyəsində yenidən qurulması, ixtisasların sayının artırılması səhiyyə müəssisələrinin ixtisaslı tibbi kadrlarla təminatına imkan verir. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin ali və orta ixtisas təhsili müəssisələrində ixtisasların müvafiq təşkilatlara hamiliyə verilməsi haqqında 27 iyul 2015-ci il tarixli sərəncamına uyğun olaraq Naxçıvan Dövlət Universitetinin Tibb Fakültəsi və Tibb Kolleci Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyinə hamiliyə verilib. Həyata keçirilən tədbirlər nəticəsində Səhiyyə Nazirliyi ilə bu təhsil müəssisələri arasında əlaqələr daha da genişlənib. Muxtar Respublikada səhiyyə turizmi də diqqətə saxlanılan məsələlərdəndir. Duzaq Fizioterapiya Mərkəzində və Darıdağ Arsenli Su Müalicəxanasında hər il ölkəmizin və bir çox xarici ölkələrin vətəndaşları müalicə olunurlar. Azərbaycanın rayonlarından sağlamlıq imkanları məhdud şəxslərin sanator müalicə alması üçün həmin müəssisələrə göndərilməsi keçən ildə davam etdirilib. Hazırda İkincisi davam edən Darıdağ Arsenli Su Müalicəxanası və istirahat kompleksi, həmçinin Darıdağ Termal Hotelin tikintisi bu şəfalı suyun müalicəvi xüsusiyyətlərindən səmərəli şəkildə istifadəyə şərait yaradacaq. Muxtar Respublikamızda aparılan geniş miqyaslı islahatlar göstərir ki, səhiyyə sistemi sürətlə inkişaf edir, müasirləşir. Tikilən, qurulan nə varsa, əhalinin sağlamlığının qorunmasına, orta ömür müddətinin uzanmasına xidmət edir.